Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müəllimənin dərs zamanı məktəblinin əlindən telefonu alması az qala həyatı bahasına başa gələcəkdi. Belə ki, tənəffüs zamanı şagird müəllimini qəddarlıqla döyüb. Qorxunç hadisə Floridada qeydə alınıb. Baş verənlər təhsil müəssisəsinə quraşdırılmış kameralar tərəfindən qeydə alınıb. Görüntülərdə yeniyetmənin müəlliməyə tərəf qaçaraq onu itələdiyi, qadın yerə yıxıldıqda isə onun bədəninə dəfələrlə təpik və yumruq vurması əks olunub. Ətrafdakılar dərhal köməyə gəliblər. Məktəbli artıq saxlanılıb.